Hardasan? Qadan alım. Sən niyə mən bura gəlməmişəm axı? Adam mamanla gəlmişdin də. Bu nədir? Daşları döküblər, yazıq fəhlələr. Olmazdı, bura elə torpaq qalsaydı, ondan yaşaydı. Heç olmasa ondan olardı. Nə deyirəm? Az qaldı. Fəhlələr bunlar cərdən yaz. Bir. Ədə mən buradan keçirəm. Ay, sən buradan keçəndə deməyə, bu niyə əyilir belə? Ada daşdır, düzüblər. Əyrisi də var, qotan o. Axı mən başa düşmürəm. Ay, sən niyə bunlara tamaşa eləmirsən? Qadan, bax ki nə? Gör nə gözəl. Əlini vurarsan o. Ay, nənənin əlini vur. Gözəldir yarpaqlar. Sən nə gözəldir o. Qoftam da qalxır, hamıya qarnı açıqlar lağ eləyir. Mayka geyməmişim. Lağ eləmirsən. Hə, lağ eləmirsən. Hə, sonra nə var, nə yox? Gedir, gedir, qısı. Burada səki var. Daş uşadı, başladı. Nələr? Metlaqlar. Metlaq deyil, daşdır. Hə, daşdır, metlaq daşı. Yağış sənə də Allaha qurban. Lənət şeytan, ay sən qudurdun sən. Yox, gətir al. Qudurmaq biraz pis şeydir. İstəyirsən qudurmayaq da, Rauf, hə? Əlbəttə də, nənə. Mən sto demə, ha. Хорошо mu? Хорошо mu? Sto yoxdur, ha? Bir dənə sən qalmışsan lağ eləmirsən, hə? Ya Allah, aşağıda nə istəyirsən? Sistemdə bütün... Aha. Şeytanlar Raul, bizi hədəf edib, bizi lağ eləyirlər, hə? Hə? Ramin Yusuf oradan tutub, hamısını sıra, o üçün dərilərini soymaq lazımdır. Amma bu sənin hələlik işindir, bax, göyərsinlər, bax. Qadın, qorxmasınlar da. Görünə geçərsin. Göyərsinə bax. Bax, Bismillahirrahmanirrahim. Ya Allah. Yolçuyum gecərək. Ay Rauf, fəhlə işləsən, belə daş düzməklə məşğul olma. Siqaret. Görürsən, bir dənə yer tapsar, o da artıqdır. Yazıq şükür cəhətlər. Odur aman. Nə iyi bir şey daha. Hə? De, yenə yıxılacaq. Giydim, qabaq ayağının altına baxmasaydım acı. Ya, daş bərabərdir, bozbaş yox. Yaxşı. Daş. Bax, yenə yıxılacaq. Ayağının altına bax, bir sözünə, rahat. Hələlik. Bax, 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 burada ayaq səksilər, səksilər. Gedir, gedir, gedir. Gedir, gedir. Lazım deyəcəksin. Niyə? Aba. Nədir ala? Bəs söndürlər. Yenə daş, yazıq fəhlələr. Bunlar nətər düzüblər, ay Rauf. Vay, vay, vay. Onları istismar edirlər, hə? Ay Rauf. Əməyi istismar eləmək olmaz. Vergi alıb verməmək olmaz pulu. Hara? Prezidentə təhvil versin, hara? Vergi. Aha. Nədir? Vergi nədir, nə? Vergi bilmirsən nədir? Bilirəm, amma bundan keçər. Hansı? O idarə var ya, hansı? Metro parkın yanında Nərman oldu. Bu otu ona dəyişmirəm. Bütün binasındakı nəyə? Nə iş görürlər o? Nə, paxtalarında hesab burunlara qədər. Baba, şişirdi, nə? Təbiət gözəldir, ay yenə daş. Adamın qanı qaraldı. Niyə? Bunlar düzən fəhlələri yadıma salındı. Ay Rauf. Gör nə qəşəngdir, bax. Bax. Meyvəsidir. Görsən, mamana demin sənə göstərsin bunu. Hə? Maman göstərsin bunu sənə. O nə sər şeydir? Ay Laylacan. Sənə nə deyirəm, Raul cürə göstərir. Payız geldi, uçtu gitti kuşlar, yapraklar sarardı. Bravo, sağ ol, Aleza. Təbiəti qoruyaq. Yoxsa lənət olar üzərinizdə. Siz özünüz təbiətin bir hissəsisiniz. Ona görə də indi dək vurmuyorum, dək vurmuyorum. Gidiyorum, gidiyorum.